İndi bilmirəm nələr baş verəcək, amma Mübariz gəl, elə lətafətdə gəlsin. Bir başlanğıcla, bir eləsinə-beləsinə ilə başlayaqmı? Sonra öz repertuarından qoşulaq. Qoşulaq bir-birinə gözəl. Sazı hələ saxla. Amma alqışlardan sonra. Buyur. Sən gözümün qarasısan.
Səxavət məhərrəmli və vətəni üçün də, sevimli mahnı üçün də, rəqs üçün də çox darıxan Aşıq Mübariz. Eşq olsun deyirəm, canın ağrımasın, gözəl alın deyə.